الله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، يعني الله تعالى هم سنالارنا تعرفلارنا başlayırıq. Yani biz Rabbimizi haqqıyla lazımınca tərifləyə bilmərik. Allah تعالى öz-özünü tərifləri kimidir. Bundan sonra yəni bilməliyik ki, Allah Teala Quranda buyurur: "Və mə əsabəkum min musibətin fəbimə kəsəbət əydikum və yəfu an kəsir." Yəni sizin başınıza gələn, yəni hər bir müsibət, yəni qazandığınız günahlara görədir. Və həmçinin digər ayədə buyurur ki: "Zaharəl fəsədu fil bərri vəl bəhri bimə kəsəbət əydinnəs liyuziqəhum bə'dəlləzi amilu." Quruda və suda pozuntu ortaya çıxdı. Səbəb nədir? İnsanların qazandığı günahlardır. Bimə kəsəbət əydinnəs. Liyuziqəhum bə'dəlləzi amilu. Yəni Allah təala bununla onlara etdiklərinin bəzisini dadtırmaq istəyir. Ləalləhum yərciun. Onların qayıtması üçün. Yəni bu baş verən müsibətlər də sıxıntılar, ağrı acılar müsibətdir və elə belə deyil, yəni olunan günahlara görə, etdiyimiz günahların bəzisinə görə Allah Teala göndərir ki, yəni insan ayılsın, Rəbbinə tərəf dönsün və günahlarına yəni son qoysun. Və Əli radiyallahu anh da deyərdi ki, mə nəzələ bələun illə bi zəmb və mə rufiə illə bi tövbə. Hər nazil olan bəla günaha görə nazil olur və tövbə ilə qaldırılır. Ona görə, yəni belə bir hallarda insan məsələni düzgün anlaması və düzgün qarşılaması, yəni onun xeyrinədir. Çünki yəni yoxlanmalar, müsibətlər yəni qaçılmaz bir şeydir. İnsan bununla qarşılaşır. Amma bunun qaldırılması üçün ən böyük səbəb olaraq tövbədir. Yəni insanın Rəbbinə tərəf dönməsi, günahlarına son qoyması, istiğfar etməsi, bağışlanma diləməsi. Və İbn-i Qeym rahimehullah yəni günahların yəni çoxlu yəni zərərlərini gətirir. Yəni etdiyimiz günahlar yəni onun çoxlu zərərləri vardır. Və o zərərlərdən odur ki, günahlar insanın elmdən məhrum olmasına gətirib çıxardır. Və yaxud Quran və sünnəni başa düşməməsinə gətirib çıxardır. Və həmçinin günahlar insanın işlərinin çətinə düşməsinə, dolaşığa düşməsinə səbəbdir. Amma günahlardan çəkinmək isə və insanın Rəbbinə tərəf dönməsi isə işlərinin asanlaşmasına səbəbdir. Necə ki Allah Teala buyurur: "Omen yettaqillaha yec'al lahu makhraca ve yerzuquhu min haythu la yahtasib." Yəni kim Allahdan qorxarsa, günahlardan çəkinərsə, ona çıxış yolu açar. Yəni hər bir sıxıntıdan ona çıxış yolu açar. Və onun bilmədiyi yerdən onu ruziləndirər. Hesabına gəlmək, düşünmədiyi yerdən, fikrinə gəlmədiyi yerdən yəni onu ruziləndirər. Və həmçinin digər ayədə buyurur ki, وَمَنْ يَتَّقِ اللَّهَ يَجْعَلْ لَهُ مِنْ أَمْرِهِ يُسْرًا. Yəni kim Allahdan qorxarsa, Allah Teala onun işlərini asanlaşdırar. Deməli, işlərin yəni çətinə düşməsi, dolaşığa düşməsi və yaxud insan hər hansı bir qapıya yönəlir, qapıların yəni üzünə bağlanması yenə onun yəni günahların demək olar ki, yəni zərərlərindəndir. Və həmçinin İbn Qayyim rahimehullah buyurur ki, günahların yəni zərərlərindəndir ki, o günahlar başqasını insana qarşı cürətləndirir. Başqasını insana qarşı cürətləndirir. Hətta insanın öz yaxın adamı, öz ailəsi, öz övladı yəni ona qarşı çıxır. Yəni ona itaat eləmir. Və ona görə Fulayl ibn Əyad rahimehullah deyərdi ki, "İnni lə'asillah", deyir, mən Allaha asi oluram və bunun təsirini yoldaşımda və miniyimdə görürəm. Allaha asi oluram. Yəni o günahın səbəbi ilə artıq yəni yoldaşı itaat eləmir. Hansı ki, həmişə itaat edirdi və dediyi şeylər yerinə yetirirdi. İndi isə deyir, etmirəm. Yəni onlar bunu harda görərdilər? Yəni düşünərdilər ki, nə kimi günah etmişəm ki, artıq yoldaşının yəni itaətsizliyinə səbəb olur.
Və yaxud da, məsələn, miniyinin, məsələn, eşək dedi, əgər miniklərdir, minməyə qoymur artıq. Yenə fikirləşirdi ki, yəni nə kimi günah var ki, yenə itaatsizlik edir. Yəni onlar bu cür səbəbləri günahlarda görərdilər. Ya hətta evlərində siçanın çıxmasını yəni özlərindən görərdilər. Deməli, nə kimi günah var ki, evdə yəni siçan çıxıb. Yəni ümumiyyətlə yəni baş verən sıxıntılardır, bəlalardır, problemlərdir. Yəni başlıca səbəbi yəni günahlar olur. Yəni amma yəni aradan da qaldırılması üçün də bəzən görsən insan düzgün qapıları döymür, artıq düzgün olmayan yerlərdə axtarır. Amma yol isə nədir? İnsanın Rəbbinə tərəf dönməsi, istiğfarı, tövbə etməsidir. Tövbədə yəni insan günahları xatırlayırsa, xatırladığı günahlarına görə yəni onları xatırlayaraq tövbə etməsi və yaxud da ümumi tövbə etməsidir. Çünki İbn Qayyim rahimehullah buyurur ki, yəni bizim yəni bilmədiyimiz günahlar bildiyimizdən çoxdur. Və deyə xatırlamadığımız günahlar isə xatırladığımızdan daha çoxdur. Ona görə də insan ümumi tövbə etməlidir. Bildiyim və bilmədiyim günahlara görə, xatırladığım və xatırlamadığım günahlara görə məni bağışla deyərək, yəni insan peşmançılıq keçirməyə tövbə etməli. Və sonra bir hadisəni də gətirir. Deyə sələflərdən bir yolla gedərkən birisi qarşına çıxır və onu acılayır. Onu acılayır və deyir, dayan. Gözlə, indi gəlirəm. Keçir bir tərəfə, iki rəkat qılır, qayıdır. Və o da təəccüblənir ki, deyir, sən nə edirdin? Deyir ki, o günah ki, onun səbəbi ilə sən mənim üzərimə musallat olmuşsan, o günahdan deyir, Allaha tövbə edirdim. Yəni, mən bilirəm ki, yəni, sən mənə elə belə üstümə gəlməyibsən. Səni mənim üstümə gətirən, mənim etdiyim günahlardan yəni biridir. Yəni, artıq bu cür yəni, həm Quranda və həmçinin hədislərdə və eyni zamanda sələflərin də yəni, yanaşması bu cür olub ki, insanın belə bir sıxıntılardan qurtarması, xoşbəxt olması, yəni sıxıntısız, yəni xoşbəxt həyat sürməsi yəni günahlardan yəni uzaq olmasına görədir. Və buna görə insan ümumi tövbə etməsi və həmçinin də tövbəni gecikdirməməsi, necə ki, İbn Qayyim rahimehullah buyurur ki, innəl mübadaratə ilə tövbəti bə'dəl masiyyət fardun aləl fəvr. İnsanın günahdan sonra tövbəyə tələsməsi dərhal fərzdir. Dərhal fərzdir. Nə vaxt insan deyir tövbəni gecikdirərsə və gecikdirməsi ilə Allaha asi olmuş olur. Gecikdirməsi ilə Allaha asi olmuş olur. Yəni, gecikdirdiyinə görə onun ayrıca tövbəyə ehtiyacı var. Məsələn, insan dünən bir günah edib, bugün o günahına tövbə edir. Bir gün gecikdirib. Amma yenə üzərində bir gün gecikdirdiyinə görə ona görə ayrıca tövbə etməsi düşür. Bəzən insan bunlar bilmədiyinə görə, hətta İbn Qayyim rahimehullah buyurur ki, bu, bir çox insanların fikrinə gəlməyən bir şeydir. Yəni, bir çox insanlar görürsən, günaha tövbə edir, amma o ikinci günaha günahın, yəni tövbəni gecikdirməsinə görə tövbə eləmir. Və bəzən də bu yığılır və yığıldığına görə insanın qəlbinin qaralmasına gətirib çıxardır və ondan sonra necə ki, hədisdə gəlir, artıq qəlb kəlkuzi mücaxiyə çevrilmiş bir kəsa kimi olur, nə yaxşını bilir, nə münkəri inkar edir, illə mə uşribə min hava, yalnız havasına, nəfsi istəyinə uyğun gələndən başqa. Hətta bir şeyi buyurduğu zaman da, nəsihət elədiyi zaman və yaxud çəkindirdiyi zaman da nəfsinə uyğun gələni edir. Yəni, artıq ona nəsihət də təsir eləmir. Yəni, qəlb yəni, çevrildiyi üçün çevrilmiş bir kasa kimi olur. Yəni, kasa düz olanda üstünə tökülən şeyi özündə saxlayır. Amma çevriləndən sonra sən buradan nə qədər versən də, töksən də özündə saxlamır. Həmçində qəlb də artıq çevriləndən sonra yəni, insan yəni, bu cür sıxıntılar hiss edir. Yəni, artıq qəlb bir növ paslayır, bir növ mamura bürünür. Yəni, ona olunan nəsihətlərin və yaxud da oxunduğu Quranın, yəni zikrin yəni bir təsiri olmur. Və ona görə yəni birinci insan tövbə ilə, istiğfarla yəni qəlb təmizlənməlidir ki, sonra o eşitdiyi sözlərdir, ayələrdir, hədislərdir, nəsihətlərdir ona təsir eləsin.
Çünki Allah Teala Quranda buyurur ki: "İnne fi zalika la zikra." Həqiqətən bunlarda, yəni bu ayə Qaf surəsinə keçir. Qaf surəsinin axırlarında, yəni bunlarda, yəni Qaf surəsinə keçən ayələrdə və yaxud da Quranın hamısında ibrət vardır. Kim üçün? Limən kənə ləhu qalbun, qəlbi olan üçün. Yəni belə baxanda qəlbi olmayan yoxdur. Hər bir insanın qəlbi var. Qəlbi olan üçün deyir. Yəni nəzərdə tutulan kimdir? Diri qəlbi olan üçün. Limən kənə ləhu qalbun əv əlqəs səm'a və huva şəhid və hazır olduğu halda dinləyən üçün. Və buradan da yenə alimlər fayda olaraq çıxarır ki, insanın möizədən, Qurandan, nəsihətdən təsirlənməsi üçün 4 şey olmalıdır. Onlardan birinci təsir edicinin olması. Təsir edicinin olması. Təsir edici də sözsüz ki, Qurandır, sünnədir. Yəni, Quranın da təsir edici olmasında şək yoxdur. İkinci gəlir, onu qabul edən yerin olması. Deməli, Quran var, ayələr gəlir. İkinci gəlir, onu qabul edən yararlı yerin olması. O da diri qəlbdir. Məsələn, ola bilər, məsələn, Quran var, Quran oxunur, Quran eşidilir, amma qəlb ölüdür, təsirlənməyəcək. Deməli, Quran təsir edici olmalı, yəni Quranın təsir edici olmasında heç bir şək yoxdur. Sonra gəlir, onu qabul edən yerin olması, diri qəlbdir. Üçüncü isə şərtin olması, o da insanın dinləməsidir. Və dördüncü isə maniyanın olmamasıdır, yəni fikrin başqa yerdə olmamasıdır. Bəzən ola bilər ki, qəlb də diridir, amma dinləmir. Və yaxud da qəlb diridir, dinləyir, amma dinləməklə yanaşı qəlb ayıq deyil. Dinlədiyi zaman belə dinləyir, amma həmən anda qəlb ayıq deyil. Qəlb başqa yerə gedib. Ona tək dinləməklə kifayət etmir, dinləməklə yanaşı, eyni zamanda diri olmaqla yanaşı ayıq da olmalıdır. Ona görə yəni əsas təsir edən Qurandır və olunan yer isə o qəlbin olması. Ona görə qəlb düzəlirsə, insanın demək olar ki, bütün əzaları düzəlir, həyatı düzəlir. Həyatı düzəlir, insan xoşbəxt olur. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisdə buyurur ki, "İnnə fil cəsədi muduğa, idə salahat salahəl cəsədi kullu." Bədəndə bir ət parçası vardır. O sağlam olarsa, bütün bədən sağlam olar. "Və idə fəsədət, fəsədəl cəsədi kullu." O körlanarsa, bütün bədən körlanar. "Ələ vahiyəl qalb." Bilin və agə olun ki, o da qəlbdir. Yəni, qəlbin düzəlməsi ilə insanın orqanları düzəlir. Göz düzəlir. Yəni, göz artıq harama baxmır. Dil düzəlir. Dil artıq yersiz sözlər, haram sözlər, qeybət, nəmmamlıq, yalan, söyüş, təhqir bunları yəni danışmır. Və həmçinin qulağı düzəlir, haram dinləmir. Və əli düzəlir, əl harama uzanmır. Ayaqlar düzəlir, ayaqlar harama getmir. Deməli, bütün bunların hamısı nədən asılıdır? Qəlbin düzəlməsindən asılıdır. Və həmçinin digər bir hədisdə yenə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, "Lə yəstəqimu imanu abdi həttə yəstəqimə qalbu." Yəni, bir insanın imanı düzəlməz, onun qəlbi düzəlmədikcə. "Və lə yəstəqimu qalbuhu həttə yəstəqimə lisanu." Və onun qəlbi düzəlməz, dili düzəlmədikcə. Deməli, bir insanın imanı düzəlməz, nə düzəlmədikcə? Qəlb düzəlmədikcə. Və qəlbi də düz olmaz, dili düzəlmədikcə. Elə bil ki, bunlar bir-birini tələb edir. Yəni, dilin düzəlməsi, qəlbin düzəlməsini və qəlbin də düzəlməsi, dilin düzəlməsini yəni tələb edir. Yəni, ən əsas da yəni, bu iki orqandır. Yəni, bunlara insan diqqət yetirməlidir. Hətta digər bir hədisdə yəni Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, "İzə asbəhə ibnu Ədəm." Yəni, insan ovladı, insan oğlu sabahladığı zaman فَإِنَّ الْاَعْضَاءَ كُلَّهَا تُكَفِّرُ الْلِسَانِ Yəni, bütün bədən üzvləri dilə yalvarır. Bütün bədən üzvləri dilə yalvarır. Qarşısında zəlil olur, müti olur və deyirlər ki, اِتَّقِ اللَّهَ ف۪ينَا Bizim haqqımızda Allahdan qorx. فَإِنَّمَا نَحْنُ بِكْ Biz səninləyik. فَاِنْ اِسْتَقَمْتَ اِسْتَقَمْنَا Əgər sən düz olsan, biz də düz olacaq. Əgər sən əyilsən, biz də əyiləcəyik. Deməli, bütün orqanlar elə bir növ tabi edinəyə, yəni dilə.
Demək, bunlar da, yəni bu hədislərdə həqiqətən bu orqanların nə qədər, yəni mühüm olmasını və onların düzəlməsi ilə insanın həyatının, yəni düzəlməsi deməkdir. Və həmçinin yəni nə qədər digər hədislər var ki, onlar da yəni həm qəlbin, həm gözün, həmçinin dilin də yəni qorunması, yəni bu orqanların qorunmasının mühüm olmasını bildirir. Və bu ayədə də Allah Teala buyurur ki: "Və la taqfu ma leysa leke bihi ilm." Sən bilmədiyin bir işin ardınca düşmə. "İnne sema vel basara vel fuada kullu ulayke kana anhu mesul." Həqiqətən göz, qulaq və qəlb bunlar etdiklərindən, yəni sorumludur. Qəlb, göz, qulaq. İbn-i Qayyim Rahimahullah həmçinin buyurur ki, gözlə dilin cinayət dairəsi daha genişdir. Gözlə dilin cinayət dairəsi, əhatəsi daha genişdir. Niyə? Ona görə ki, dil balaca orqan olmaq baxmayaraq yorulmur. Və göz də həmçinin baxmaqdan yorulmur. Yəni, əsas günahlar həm gözlə, göz səbəb olur. Göz elə bil ki, baxdıqdan sonra qəlbə o haramların girməsinə səbəb olur. Və ondan sonra insan onunla əzab çəkir və o baxdığına əli çatmır və artıq surəti qəlbə girdiyi üçün rahatlıq tapa bilmir. Və qəlbində qalır və qalmaqla ona əzab verir. Və həmçinin də dil. Dil də demək olar ki, böyük günahlardan tutmuş, kiçiyinə qədər bir çox günahlar dillə olunur. Məsələn, şirk. Allahdan başqasını çağırmaq. Allahdan qeyrisinə and içmək. Küfürlər. Demək olar ki, çoxu dillə olur. Sonra məsələn, nəmmamlıq dillədir. Söz gəzdirmək, aranı vurmaq üçün söz gəzdirmək. Bundan ona, ondan buna. Yəni vurmaq məqsədilə. Sonra qeybət, lənət, tənə etmək. Bunlar hamısı nə ilə olunur? Dillə olunan günahlardır. Və Allah Teala da buyurur ki, Hücurat surəsində: "Ya eyyuhellezine amenu la yeskhar qawmun min qawmin asa en yekunu khayran minhum." Ey iman gətirənlər, sizdən bir qövm, bir cəmaat başqasını məsxərəyə qoymasın. Ola bilsin məsxərəyə qoyulanlar edənlərdən daha xeyirli olsun. "Və lə nisəu min nisəin əsə ən yəkunna xeyran minhun." Və həmçinin də qadınlar digər qadınlar rişxənd eləməsindir. Onları ələ salmasınlar. Ola bilsin ələ salınanlar, rişxənd olunanlar edənlərdən daha xeyirlidir. "وَلَا تَلْمِزُوا أَنْفُسَكُمْ وَلَا تَنَابَزُوا بِالْأَلْقَابِ وَلَا تَلْمِزُوا أَنْفُسَكُمْ" Yəni, bir-birinizə tənə etməyin və bir-birinizə ləqəblər qoşmayın. Bir-birinizə ləqəblər qoşmayın. "بِئْسَ الِاسْمُ الْفُسُوقُ بَعْدَ الْإِيمَانِ" İman gətirdikdən sonra fasik adı necə də pisdir. "وَمَنْ لَمْ يَتُبْ فَاُولَٰئِكَ هُمُ الظَّالِمُونَ" Kim tövbə etməzsə, zalımlar onlardır. Yəni, onlar zalımlar. Deməli, bu işləri görmək insana fasik adını qazandırır. Məsxərəyə qoymaq, tənə etmək və həmçinin bir-birlərinə ləqəb qoşmaq və bunlar necə iman gətirdikdən sonra fasik adı necə də pisdir. Və sonrakı ayədə, yəni Hücurat surəsində Allah Teala buyurur ki: "Yə eyyuhəllədinə Əmənu cütənibu kəsirən minəzzan. İnnə bəğdəzzanı ismun." Ey iman gətirənlər, zənnin çoxundan çəkin. Bu adlar, yəni ayələr necə başlayır? İman gətirənlər. İbn-i Məsud radiyallahu anh deyir ki, nə vaxt Quranda "ey iman gətirənlər" xitabını eşitdinsə, diqqətli ol. Bil ki, ondan sonra ya səni xeyrə buyuran bir əmir gələcək və yaxud da bir şərdən çəkindirən qadağa gələcək.
Nə vaxt Quranda gördünsə, ya eyyuhəllədinə əmənu, bil ki, nəsə gəlir orada. Və burada Allah talib buyur ki, ya eyyuhəllədinə əmənu, icitənibu kəthirən minəddan, zənnin çoxundan çəkinin. İnnə bəğdəddani ithun, bəzi günahdır. Fikir verin ayə, zənnin bəzi günahdır, çoxundan çəkinin. Zənnin bəzi günahdır, çoxundan çəkinin. Yəni, çoxundan çəkinin ki, o bəzisinə də düşməyəsiniz. Zənnin çoxundan çəkinin ki, bəzisə, o günah olanda düşməyəsiniz. Və lə yəğtəb bə'dukum bə'da. Sonra, ya mən düşünəm, kəthirə minəddan, innə bə'dəddan ismun və lə təcəssəsu. Qeybətdən və cəssusluq gəlir. Və lə təcəssəsu və cəssusluq etməyin. Cəsusluq etməyin, yəni bir-birinizin eyiblərini araşdırmayın. Yəni, şəriətdə nə gəlib? Gördünsə, çəkindirirsən. Amma görmədinsə, get pəncərədən, qapıdan baxmaq, baxım nə edir, araşdırmaq, bu nədir? Cəsusluq sayılır. Və lə təcəssəsu və cəsusluq etməyin. Və lə yağtəb bə'dukum bə'da və bir-birinizin qeybətini etməyin. Yəni, alimlər bu ayəyə görə deyirlər ki, baxın, burada tərtiblə gəlir. Birinci, Allah Teala zənnən çəkindirir. Əgər insanda zən yarandısa, zənni itirə bilmədisə, ardınca cəsusluq gələcək. Ona görə o bəri başdan onu qabağına almalıdır. Zənnən çəkinin. Çəkinmədisə insan zənnən araşdıracaq, cəsusluq etməyə başlayacaq və onun da qabağı alınmazsa ardınca nə gəlir? Qeybət gəlir. Və lə yəğtəb bə'dukum bə'da və bir-birinizin qeybətini etməyin. Əyuhibbu əhədukum ən yəkulə ləhmə əxihi meytən və sizdən biri ölü qardaşının ətini yemək istəyərmi? Fəkərihtumu. Əlbəttə ki, siz bunu xoşlamırsınız. Belə baxanda, yəni baxın, Allah Teala necə misal çəkir. Yəni, bu birinci, bu çəkilən misal qeybətin haram olmasını bildirir və həmçinin qeybətin nə qədər üfunətli bir iş olmasını bildirir. Əgər bir insanda qəlbində həyat varsa, yəni bu üfunətli işdən dərhal çəkinər. Çünki heyvan əgər leş olarsa, heç insan heyvanı yemək istəmir. Üstəlik, ümumiyyətlə, insan ətini yemək insanın çəkindiyi bir şeydir. Xoşlamadığı bir şeydir. Ondan da üstəlik, insan leşi olarsa necə? Və qardaş leşi olsa necə? Yəni, təsəvvür edin ki, məclisə leş gətirilir. Və sizdən biri ölmüş qardaşının ətini yemək istəyərmi? Allah Teala buyur ki, fəkərihtumu, əlbəttə ki, bunu xoşlamazsınız. Yəni, bu cür misal çəkir ki, yəni, elə bil ki, yəni, qeybət edən insan da bir növ ona oxşuyur, leş ətini yeməsinə oxşuyur. Və burada olan oxşarlığa alimlər oradakı oxşarlığı gətirirlər və deyirlər ki, necə ki, leşin əti yeyildiyi zaman o hiss eləmir. Ətin yeyilməsi hiss eləmir. Və həmçinin də qeybət olunan kimsə də onu hiss eləmir. Və həmçinin ölü olduğu üçün onun əti yeyildiyi zaman özünü müdafiə eləyə bilmir. Və həmçinin qeybət olunan kimsə də məclisdə olmadığı üçün özünü müdafiə eləyə bilmir. Əgər məclisdə olsa, üzünə deyilsə, cavabı ola bilər. Amma məclisdə olmadığı üçün özünü müdafiə eləyə bilmir. Ona görə Allah Teala bu cür misal çəkir ki, yəni bunun necə çirkin bir iş olduğunu göstərmək üçün. Vəttəqullah, Allahdan qorxun, günahlardan çəkinin. İnnallaha təvvabur rahimə gətən Allah Teala tövbələri qabul edəndir və rəhimlidir. Deməli, bəzən də insan düşünür ki, yəni nə edirəm ki? Yəni, insana etdiyi yəni, əməllər
yəni adi bir əməl kimi gəlir. Halbuki onlardan biri, yəni insanın həyatının məhv olması üçün, qəlbinin qaralması üçün, imanının yoxa çıxması üçün, zəifləməsi üçün, yəni bu əməllər kifayət olur. Və bəzən də insan ona adi bir əməl kimi baxır, məclisin əyləncəsi kimi baxır. Halbuki görün nə qədər yəni şiddətli gəlmişdir. Və digər hədisdə də yenə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, "İnnəl abdə lə yetəkəlləm bil kəlimə min səxatilədi." İnsan Allahın qəzəbinə gələn elə bir söz danışar, "Lə yulqi ləhə bələ." Ona məhəl qoymaz. Yəni ona fikir verməz və onun səbəbi ilə yəni nə qədər Allahın qəzəbinə gəldiyini bilməz. Onun səbəbi ilə, o dediyi bir sözün səbəbi ilə məşriqlə məğribin arası qədər cəhənnəmə yuvarlanır. Allah qorusun. Deməli, bu hədislər yəni günahların necə yəni asan olmasını və xüsusən də dinlə olunan günahların asan olmasını bildirir və gərək insan yəni bunlardan çəkinsin ki, o müsibətlərin müsibətlərdən uzaq olması üçün. Çünki insanın tövbə etmədiyi günahlara görə dünyada da müsibətlər var, axirətdə də cəza vardır. Necə ki, bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədisin sonunda əzəmətli bir hədisdir. Muaz radiyallahu anh deyir ki, hədisin əvvəlindən, "Dulləni alə əməlin." Mənə deyir, elə bir əməl göstər ki, mən onu əməl etdiyim zaman Allah Teala o əməllə məni cənnətə daxil etsin və cəhənnəmdən uzaqlaşdırsın. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, "Ləqəd səəltə an azim." Həqiqətən sən böyük, ağır, əzəmətli, çətin bir iş haqqında soruşdun. Yəni, həqiqətən insanın cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə girməsi ağır məsələ, asan deyil. Çünki Allah Teala Quranda da buyurur, "Fəmən zuhzihə anin nəri və udxiləl cənnətə fəqəd fəz." Kim cəhənnəmdən uzaqlaşdırılaraq cənnətə girərsə, artıq qurtulmuşdur, artıq nicət tapmışdır. Və sonra buyurur ki, "Vəlakinnehu leyəsirun alə mən yəstərəhullah ali." Lakin bu Allahın müəssər etdiyi kimsə üçün asandır. Yəni ola bilər iş özlüyündə çətindir, amma Allah Teala kimi müvəffəq edərsə, müvəffəq etdiyi insan üçün o iş asanlaşır. Sonra Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ona o əməlləri buyurur. Allaha şəhadəti, şəhadətdən sonra "Lə ilə illə Muhammed Rasulullah" şəhadətini və Allah Teala heç bir şey şərik qoşmamağı, yəni tövhidi və həmçinin əksindən çəkindirir və sonra namaz qılmağı, oruç tutmağı, zəkat verməyi, həccə getməyi və bundan sonra buyurur ki, "Ələ ədulluka alə əbvabil xeyr." Mən sənə xeyir qapılarını göstərimmi? Əlavə olaraq Peyğəmbər salsam ona tövsiyələr edir. Bundan sonra əsas budur. İnsanın cənnətə daxil edən əməllər fərzlərdir. Fərzlər, fərzləri qorumaq və sonra da əlavə qapılar olaraq xeyir qapılarını göstərimmi? Deyir ki, bəli, deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm, "Əs-savmu cünnə." Oruç qalxandır. Oruç qalxandır. "Və sadaqatu tutfiul xatiətə kəmə yutfiul məun nar." Sədəqə günahı söndürür, necə ki, su odu söndürdüyü kimi. "Və salatu raculu fi cəufil leyl." Və həmçinin kişinin gecənin boşluğunda qıldığı namazdır. Yəni, bu hədisin bu hissəsindən yəni alimlər, yəni günahlardan həm qorunma, yəni günahlar çox ola bilir, amma qorunma səbəbləri var və bir də müalicə səbəbləri var. Qorunma burada qısaca olaraq Peyğəmbər sallallahu əleyhi və səlləm qayda olaraq verir ki, qorunma səbəbləri və bir də müalicə səbəblərini verir. Qorunma səbəblərindən biri də əs-savmu cünnədir, oruc qalxandır. Çünki insan oruc tutduğu zaman oruc artıq onun şəhvətlərdən çəkinməsinə və yəni günahlardan çəkinməsinə və şəhvətin azalmasına səbəb olur. Əgər şəhvət azaldısa, insan günahlardan sözsüz çəkinir. Və yəni oruc dünyada günahlara qarşı sipər olur və günahlara qarşı dünyada sipər oldusa, axirətdə də oda qarşı sipər olur. Axirətdə də oda qarşı sipər olur. İndi insan da xətakardır. Əgər düşdüsə, onda onun müalicəsi nədir? Yaxşı əməllərdir. Deyir, sədəqə günahı söndürür. Sədəqə günahı söndürür
Və həmçinin buyurur, gecənin boşluğunda qılınan namazlar, yəni gecə namazları da günahı söndürür. Sonra Səcdə surəsində keçən ayəni gətirir. Tətəcəfə cunubuhum anil madaci'i yəd'una rabbəhum xovfən və tamə. Onların yanları yataqlarından ayrılar, qorxu və ümid içərisində Rəbbinə dua edərlər. Və həmçinin bizim onlara verdiyimizdən Allah yolunda xərcləyərlər. Sonra Peyğəmbərimiz sallallahu aleyhi ve sellem ona yenə tövsiyəsini davam edir və deyir ki, sənə işin başını, onun dayağını və həmçinin hörgücünün zirvəsini sənə bildirimmi? Dedim ki, bəli, deyir ki, işin başı İslamdır və o dayağı namazdır və zirvəsi isə Allah yolunda vuruşmaqdır. Və sonra deyir ki, bütün bunları möhkəmləndirəcək bir şey istəyirsənmi? Bütün bunları, fikirə nə qədər əməllər keçir, bunları qoruyacaq, bunları möhkəmləndirəcək bir şey istəyirsənmi? Və onda deyir, mübarək dilini çıxardır və deyir ki, kuffə aleykə həzə, bunu qoru, bunu qoru. Və bunu eşitəndə Muaz radiyallahu anh deyir ki, ya Rasulallah, və innə ləmuaxadunə bimə nətəkəlləmu bi, məgər biz danışdığımıza görə hesaba çəkiləcəyikmi? Danışdığımıza görə sorulsallar, hesaba çəkiləcəyikmi? Və onda Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, təkilətkə ummukə ya Muaz. Ey Muaz, de, anan səni itirsin. Ey Muaz, anan səni itirsin. İnsanları üzü qoyulu cəhənnəmə atan, onların dilləri, dirləri ilə biçdikləri deyilmi? İllə həsaidu əlsinətihim. Həsaid, həsada ərəb dilində biçmək demək. Necə ki, oraqla biçir və həmçinin dil ona bənzədilmişdir. Yəni, Peyğəmbər s.ə.v. misal gətirir. Yəni, onların dilləri ilə biçdikləri deyilmi? Dili bənzətdi orağa. Çünki deyil, oraq biçdiyi zaman yaşı da, qurunu da biçir. Yaxşını da, pisi də biçir. Və eyni ilə də dil. Nə gəldi danışır. Və həmçinin orada hədisdə keçən, yəni üzü qoyulu cəhənnəmə atılması, üzü üstə sürüklənməsi, yəni insanın o günahlarına görə alçaldılmasına dəlildir. Çünki üz bədəndə ən şərəfli yer sayılır və üzü üstə sürüklənməsi onun alçaldılması, xüsusən də cəhənnəmdə, Allah qorusun. Yəni bu hədislər, bu dəlillər, yəni insanı daha çox qorxmağa və çəkinməyə, artıq söz danışmaqdan və digər ittihamlarda, yalanlarda, zülümdü, bunlardan uzaq olmağa yönəldir. Və necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, mən kəni yu'minu billəhi vəl-yəvmin əxir, fəl-yəxul xeyran əvli yasmud. Yəni, kim Allaha və qiyamət gününə inanırsa, ya xeyir danışsın və yaxud da sussun. Deməli, bəlalar günahlara görədir və bəlaların da bu hədislərə görə ən çoxu hardan oldu? Ən çoxu dinlə olur. Bəlaların çoxu. Deməli, günahlar dinlə olduğuna görə, ona görə də çoxlu bəlalar gəlir, müsibətlər gəlir. Və həmçinin insan çox vaxt danışığına fikir vermir, artıq danışır, kimsə ona nəsə deyirsə, yəni iki qat qaytarır və istər-istəməz bu da zülm olmuş olur, zülm etmiş olur və zülmünə görə də bəlalardan nədir, üz verən bəlalardan insan hidayətdən məhrum olur. İnsan hidayətdən məhrum olur. Yəni insanın zülmünə görə, zülmünün miqdarına görə onun hidayətindən alınır. Çünki Allah Teala buyurur, İnna Allaha la yahdil qawma zalimin. Allah Teala zalim qövmləri hidayət etməz. Allah Teala zalimləri hidayət etməz. Yəni insan nə qədər zülmünü artırarsa və bir o qədər də hidayət alınır, imanı alınır. Və bəzən insan düşünür ki, bu hardan gəldi? Hardan gələcək? İnsanın özündən. Ona görə baş verən müsibətlər İnsan özündə, halında dəyişiklik hiss edirsə, demə nə etməlidir? Onu özündən görməlidir, başqa yerdə qonşularda axtarmalı deyil və ona görə onu düzgün qarşılayaraq çarəsinə çalışmalıdır, tövbə, istiğfar etməlidir. Fikir verin, o vaxtı sahabələr hələ birinci Bədir döyüşündə zəfər çaldılar, 70-ni onlardan öldürüb, 70-ni əsir tutmuşdular. Bir neçə ildən sonra Uhud döyüşü olur. Uhud döyüşündə də birinci məğlub olurlar.
70 şəhid olur sahabələrdən. Və bunun da səbəbi gəlir ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm bir təpənin üzərinə 50 oxcu təyin edir. Və deyir ki, mənim əmrim gəlmədikcə, yəni buradan tərpənməyin. Hətta bəzi rivayətlərdə gəlir ki, yəni bizim üzərimizə quşlar da gəlsə, bizim cəsədimizi yeməyə, əmrim gəlmədikcə, yəni tərpənməyin. Məsələn, döyüşün əvvəlində elə bir qələbə çalırlar. Və cəmaat qənimət yığır və buradakılar görür ki, artıq elə bir ki, qurtarıb döyüş və düşürlər. Yəni, hətta onlar əmir deyir ki, xatırladır ki, Peyğəmbər salam belə deyib və onlardan 40-ı enir, onu qalır. Və Xalid ibn Valid hələ müsəlman olmamış, arxadan gələrək bunları öldürür. Və ayə gəlir ki, sahabələr deyirlər ki, Əvvələmmə əsabətkum musibətun qad əsabtum mitləyhə qultum ənnə hədə. Başınıza müsibət gəldiyi zaman, hansı ki bundan əvvəl iki qatını onlara daddırmışdınız. Yəni, bu müsibət gəldi, 70 sahabə şəhid oldu və bundan əvvəl isə iki qatını, yəni onlardan 70-ni öldürüb, 70-ni əsir tutmuşdunuz və dediniz ki, ənnə hədə, bu hardan gəldi, necə oldu? Allah Teala nə buyurur? Qul huvə min indi anfusikum, de ki, bu sizin özünüzdəndir. Bu kimə deyilib? Sahabələrə. Yəni, gör, sahabələrə bu deyilibsə, yəni, bizdə nə qədər günahlar, asiliklər var. Yəni, ona görə bir şey baş verdiyi zaman ağrı, acılar, müsibətlər, yəni, insan çalışmalıdır ki, onu yəni, özündən görsün. Və hətta İbn-i Seymin Rahimallah gətirir ki, belə baxanda onların yəni, etdiyi günah nə idi? Yəni, döyüş nizam intizamına qarşı çıxmışdılar. Yəni, bir var sırf ibadət, namaz, oruc. Bir də var, yəni, döyüşün özündə nizam intizama qarşı çıxıblar. İndi görün, bunda belə bir hadisə baş verirsə, bu cür bəla gəldisə, yəni biz deyib, bu cür günahlarla nə gözləyə bilərik? Günahların hər bir növü də yəni varsa. Deməli, ümumi odur ki, yəni, əgər hər hansı bir problemlər, müsibətlər, sıxıntılar, bəlalar gəlirsə, yəni bu bir çox ailələrə görə, günahlara görədir. Və onun qaldırılması da nə ilə olur? Tövbə ilə olur, istiğfar ilə olur. Tövbənin də şərtləri günahı tərk etmək və peşman olmaq və gələcəkdə ona qayıtmamağı əzm etməkdir. Əgər bu günah insanla Rəbbi arasındadırsa və bir də əlavə şərtlər də odur ki, ixlas olmalıdır. İxlas. Yəni, Allah üçün etməlidir. Yəni, o günahı tərk etməyə vadir edən Allah qorxusu olmalıdır. Amma kiminsə qorxusundan, kiminsə qınağından tərk edirsə, tövbə sayılmır. O tövbə sayılmır. Və bir də ki, 5-ci şərt də odur ki, vaxtında olmalıdır. Vaxtında olması nə deməkdir? Ruh boğaza yetişməzdən əvvəl və bir də günəş məğribdən doğmazdan əvvəl. Yəni, vaxtı xüsusi var və bir də ümumi vaxtı var. Xüsusi vaxtı ruh boğaza yetişməzdən əvvəl etməlidir. Çünki hədisdə Peyğəmbərimiz sallallahu aleyhi və sələm buyurur ki, İnnallaha yaqbəlu tövbətəl abdi mələm yuqarqir. Allah Teala qulun tövbəsini qabul edər qarqara etmədikcə. Yəni, ruh boğaza yetişmədikcə. Ona yetişəndən sonra artıq tövbəsinin bir mənası yoxdur. Və bir də günəş batdığı yerdən doğduğu zaman. Yəni, o vaxt insana artıq etdiyi əməllərin bir faydası olmur və yaxud tövbəsi qabul olunmur. Çünki Allah Teala Ənam surəsində buyurur ki, Yəvmə yəti bəadu əyəti Rabbik. O gün sənin Rəbbinin bəzi qüdrət nişanələri gələcəkdir. Yəni, o böyük əlamətlər olacaqdır. Lə yənfəu nəfsən imanuhə ləm təkun əmənət min qablu əv kəsəbət fi imanihə xayra. Yəni, o gün artıq insanın tövbəsinin ona bir faydası olmur. Yəni, iman gətirməyən insanın imanın
qəbul olunmur və bir də imanında əlavə edənin ona faydası yoxdur. Ola bilər ki, insan heç iman gətirməyən bir insan həmən görən kimi iman gətirir, qəbul deyil. Və yaxud da iman gətirən insandır, o vaxtı artır əməllərini. Onu görən kimi, günəşin məğribdən doğmasını görən kimi artırmaq istəyir və artıq olanın faydası yoxdur. Bu, əgər bu günahlar insanla Rəbbi arasındadırsa, əgər insanın haqqına giribsə və onunla halallıq almasıdır və yaxud onu yəni, geri qaytarmasıdır və yaxud da mənəvi bir şeydirsə, halallıq almalı, əgər halallıq aldığı zaman məsələ daha da şişə bilərsə, böyüyə bilərsə, onda daha onun xeyrinə danışmasıdır, onu yaxşılığına danışması və onun üçün dua yəni, etməsidir. Yəni, bu tövbə olmalıdır. Yəni, tövbənin yəni, şərtləri budur. Amma əlavə iki rəkat namaz qılması da daha yaxşı. Namaz qılması şərt deyil. Amma şərtləri ixlas, yəni Allah üçün etməli, onu Allah qorxusu ona vadir etməli və əməli tərk etməli, peşman olmalı və bir də gələcəkdə qayıtmamağı əzm etməsidir. Və bir də tövbə vaxtında olmalıdır. Vaxtında nə oldu? Necə oldu vaxtında? Nə deməkdir? İki cür oldu. Hansılardır? İmum bir də xüsusi. Xüsusi hansıdır? Xüsusi, yəni, ruh boğaza çatmamış. Ruh ayaqlardan çıxmağa başlayır, boğaza çatır, sonra ora çatmamış, artıq qabuldur. Ona görə də daha səhih olan odur ki, görüşlərdən, əgər insan ölümcül xəstəliyə tutulsa belə, rakdır və digər ağır xəstəliklərə və bilir ki, artıq ölümdür, yenə qabuldur tövbə, boğaza yetişmədi. Amma boğaza yetişəndən sonra artıq ona bəlli olur cənnətə və ya cəhənnəmə düşəcəyi. Yeri bəlli olduğuna görə ondan sonra edilən tövbənin insana faydası yoxdur. Qısaca olaraq bu qədər. Allah təala istifadələrini etsin. Allah təala işləyib yaxşısına tabi olanlar etsin. Sənə Muhammedun və aləyhi və səlləm.